Döyğanın 1 litri, 1 litri 200 dollardır. Kim istəyirsə öz əllərimlə bişirirəm, düşürəm, göndərirəm. Mən səni görmək istəsəm hara gəlim? Mən səni görmək istəsəm hara gəlim? Könlümü vermək istəsəm hara gəlim? Dərdimi bölmək istəsəm. Ay salam, necəsiniz? Yaxşı olasınız. Neçə vaxtdır artıq mən yemək bişirmirdim. Havalar isinib. İstədim ki bu Ramazan bayramından sonra dedim bir tilsimi qırım, bir doyğa bişirim. Özü də nə tər bişirim doyğanı. Bax necə göylərim, göyərtilərim, qatıqlarım, qazanım, samavarım. Bax bu gördüyünüz peşdə bişirəcək. Bu arada geyimlərim də bəzi adamlar kimi hamısı geyinib göstərir axı brend firmaların mallarıdır, brend markalardır. Doyğa qatoyum qaqa doyğa. Bu da gəncəkdir. Ala, bax gör. Tamına bir. Sən canım. Nətər, düzündür. Arvadın o. Tərifləməyim ancaq. Arvadın olaraq tərifləmə ha, belə həqiqətlə. Roma da bu qədər çəkirsən, al axıra qədər də bunu heç gördüm, döyüğa nətər pişir, ay Roma.